9-13 iyul tarixlərində İstanbul 22-ci Dünya Neft Konqresinə ev sahibliyi etdi. 1933-cü ildə Londonda təsis edilən Dünya Neft Konqresi 70 ölkəni özündə birləşdirir və neft sektorunun bütün sahələrini əhatə edir. Bu konqres ötən dövrdə dünyada enerji təhlükəsizliyinin təmin olunmasına böyük töhfələr verib. Bu cür tədbirlər isə hər 3 ildən bir keçirilir. İstanbul Konqresinə 100-dən çox ölkədən 50 nazir, 5000-dən çox dövlət nümayəndəsi və şirkət rəhbərləri qatılıb. Dövlət və hökumət nümayəndələrinin, eləcə də dünyanın aparıcı neft və qaz şirkətlərinin rəhbərlərinin iştirakı ilə keçirilən konqresdə Azərbaycan da təmsil olundu. Prezident İlham Əliyev konqresə şəxsən dəvət edilmiş və İstanbulda təntənəli surətdə qarşılanmışdı. Tədbirdə çıxış edənlər qlobal miqyasda Azərbaycanın enerji sahəsində oynadığı rola yüksək qiymət veriblər. Prezident İlham Əliyev də çıxışında belə bir mötəbər tədbirə dəvət olunmasının təsadüfi olmadığını vurğulayaraq, Azərbaycanın enerji strategiyasına toxunmuş, Azərbaycanın iştirakı ilə regionda reallaşan layihələrin əhəmiyyətindən söz açmışdır. Dövlət başçısı bildirmişdi ki, artıq Azərbaycan müasir dövrdə neft və qazı hasil və ixrac edən ölkəyə çevrilmişdir. Cənub Qaz Dəhlizi layihəsinin icrasında 7 ölkə, Azərbaycan, Gürcüstan, Türkiyə, Bolqarıstan, Yunanıstan, Albaniya, İtaliya iştirak edir ki, 3 Balkan ölkəsi də gələcəkdə bu layihəyə qoşula bilər. Dövlət başçısı bildirdi ki, həm hasilatçıların, yəni Azərbaycanın, həm tranzit ölkələr və həm də istehlakçıların burada ortaq maraqlar əsasında çalışması bu böyük layihənin uğurlu icrasına gətirib çıxarıb. Bugün demək olar ki, Cənub Qaz Dəhlizi layihəsi uğurla icra ediləcək və Azərbaycan bundan sonra uzun illər ərzində həm bölgə, həm də Avropa ölkələrini təbii qazla təmin edəcəkdir. İstanbul Konqresində ABŞ-ın dövlət katibi Rex Tillerson, Prezident İlham Əliyevlə görüşündə də bu fikri təsdiqləmiş. Azərbaycanın qlobal enerji təhlükəsizliyinin təmin edilməsində əhəmiyyətli rol oynadığını bildirmişdi. Çıxışında sonunda qara qızılın insan kapitalına çevrilməsinin əhəmiyyətindən danışan prezident, iqtisadiyyatın neftdən asıllığına son qoyulmasının Azərbaycan nümunəsini vurğuladı. Şübhəsiz ki, bugün respublikamızda sahibkarlığın inkişafı, enerji sektorunda asıllığın ləğvinə yönələn islahatların həyata keçirilməsi, qeyri-neft sektorunun inkişafının təminini nəzərdə tutan tədbirlər planının reallaşması, insan resurslarının stimullaşdırılması, təbii resurslardan məqsədyönlü şəkildə istifadə olunması yeni intellektual dünya iqtisadiyyatına cəlb olunmanın təsdiqidir. İlham Əliyev nitqinin sonunda Türkiyə-Azərbaycan birliyinin, dostluğunun, qardaşlığının təkcə iki ölkənin mənfəətini, uğurlu gələcəyini müəyyən etmədiyini, eyni zamanda bölgəyə çox böyük təsirin olduğunu, təhlükəsizlik tədbirlərini gücləndirdiyini və geniş əməkdaşlığa qapılar açdığını Konqresin tribunasından bir daha bütün dünyaya bəyan etdi. 22-ci Dünya Neft Konqresi Azərbaycanda neft siyasətinin düzgün planlaşdırılmış, məqsədyönlü əsasda aparıldığını göstərdi. Azərbaycan qazı Avropaya nəql ediləcək yeganə yeni qaz mənbəyidir. Respublikamızın gerçəkləşdirdiyi enerji siyasəti bütövlükdə regionun siyasi və iqtisadi inkişafına, rifahına xidmət edir. Azərbaycan Respublikasının həyata keçirdiyi neft və qaz layihələri bugün dünyada enerji inkişafının möhkəm bünövrəsidir. İstanbul Konqresi bu həqiqətləri beynəlxalq arenaya bir daha nümayiş etdirmiş oldu.